Ağdam və Füzuli şəhərlərinin turizm potensialının qiymətləndirilməsi konsepsiyaları artıq hazırlanır. Bunu Dövlət Turizm Agentliyinin Regional Turizmin İnkişafı Sektorunun müdürü Elgün Cavadov bildirib. Onun sözlərinə görə, hələ ki turizm konsepsiyaları şəhərlər səviyyəsindədir. Ümumi rayonlarla bağlı gələcəkdə daha çox işlər görüləcək. Rayon səviyyəsində olan məsələlərlə bağlı gələcəkdə daha çox işlər görüləcəkdir. Xocavəndlə bağlı açığı layihələr gözlənilir. Hal-hazırda isə daha çox Ağdam və Füzuli üzərindən konseptual sənədlər üzərindən işlər getməkdədir. Azərbaycan Turizm Bürosunun baş icraçı direktoru Florian Zengşmit isə bildirib ki, koronavirusun turizm sənayesine verdiği zərər olduqca böyük olub, amma gələcək üçün əsas daxili turizmin inkişafıdır və bunun üçün şərait yaradılacaq. Turizm sahəsində qiymət artımına nəzarət edə bilmərik, çünki bizim səlahiyyətimizdə deyil. Bazar iqtisadiyyatında hər şey tələb və təkliflə tənzimlənir. Bizim tərəfimizdən müəyyən turizm məhsullarının hazırlanması üzərində iş gedir. Biz qiymətlərə nəzarət etmirik, sadəcə xidmət bazasını genişləndiririk. Düşünürük ki, xidmət bazasını artırmaqla qiymətlər də adiyyatı üzrə tənzimlənəcək. O, eyni zamanda əcnəbi turistlərin ölkəyə səfər etməsi baxımından beynəlxalq aviareyslərin qiymətlərinin ucuz olmasının vacibliyini də qeyd edib. Turizm qurumu olaraq bu vacibliyi başa düşürük. Dövlət və özəl sektorda tərəfdaşlarla adiyyatı tədbirlər görürük. Yerli aviya şirkətin yeni öhdəlikləri yaranıb. Onlarla da yaxın əlaqədəyik. İnanırıq ki, yaxın gələcəkdə bu məsələ həllini tapacaq. Pandemiyanın mənfi təsirləri nəticəsində dünya turizm sahəsində 73% azalma var deyən agentliyin mətbuat katibi Kənan Qulzadə isə bildirib ki, sözü gedən rəqəmlər Azərbaycana da aiddir. 2019 rəqəmləri əslində rekord rəqəmləri idi ki, Azərbaycanda bilirsiniz ki, 2019-cu ildə 3 milyon 170 min əcnəbi gəlmişdi ki, bu da çox böyük artım idi. Biz 2020-ci ildə 10%-lıq artımda gözləyirdik və 2020-ci ildin yanvar-fevral aylarında biz bu artımı artıqlaması ilə müşahidə edirdik ki, 15%-dan çox artım var idi Azərbaycana gələnlərin sayında. Fəlakət oldu sadəcə dünya qlobal turizmdə və Azərbaycan turizmində. İndi cənab Florian Zengşmit də qeyd etdiyi kimi bizim daha çox fokuslandığımız istiqamət bu günlərdə, bu mərhələdə daxili turizmdir. Biz ötən ildə daxili turizmdə də çox ciddi ziyan çəkmişdik. Təxminən 3 milyona yaxın daxili turizmdə səfər etdirilmişdi Azərbaycan turizm sektoru. Bu il bu bərpa edilir. Biz görürük ki, xaricdən gələnlərin sayında da müəyyən artım var. Məsəl üçün, may ayını götürəndə ötən illə müqayisədə təxminən 2 dəfə artım var Azərbaycana gələn xarici vətəndaşlar arasında. Amma əlbəttə ki, bu 2019-la müqayisə edəndə çox cüzi az rəqəmlərdir. Qeyd edək ki, Dövlət Turizm Agentliyi tərəfindən regionlarda turizm startaplarının dəstəklənməsi, eləcə də regional turizmə investisiyaların cəlb edilməsinin təmini məqsədini daşıyan Regional İnnovativ Turizm Məhsulu proqramı ictimaiyyətə təqdim olunub. Dövlət Turizm Agentliyinin sədri Fuad Nağıyev çıxışında startap proqramlarının bölgələrdə xüsusi keyfiyyətinin yüksəldilməsinə, turizm məhsullarının sayının və çeşidinin artırılmasına, həmçinin dayanıqlı turizmin inkişafına töhfə verəcəyini bildirib. Fuad Nağıyev qeyd edib ki, regional turizmin inkişafı məşğulluğun artmasına və turizm yönümlü yeni sahibkarlıq subyektlərinin yaradılmasına təkan verəcək əsas amillərdən biridir. İlahə Vəliyeva, Musa Qulan Mirzəyev, APATV.